Sumqayıt şəhəri ərazisində xüsusi karantin rejimi qaydalarına zidd olaraq gizli şəkildə müştərilərə yerində xidmət göstərən kafe aşkar olunub. Sumqayıt şəhər polis idarəsinin əməkdaşları tərəfindən keçirilən reyd zamanı 9-cu mikrorayonda yerləşən Royal kafesində müştərilərə yerində xidmət göstərildiyi məlum olub. Obyektə baxış zamanı oranın icarədarı 1986-cı il təvəllüdlü Zeynalov Emin Nazimoğlu və daha 28 nəfər müştəri xüsusi karantin qaydalarını pozduqları üçün saxlanılaraq Sumqayıt şəhər polis idarəsinin 3-cü polis bölməsinə yetirilib. Xüsusi karantin qaydalarını pozan obyektin icarədarı inzibati qaydada həbs edilib. Müştərilər barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə inzibati protokol tərtib edilib. Onların hər biri 200 manat məbləğində cərmələnib. Novruz Akifoğlu, AKTV.